Müəllim, valideynlərdən sual var. Ha, nə gözəl, buyurun. Mənim qızım da yaxşı oxuyur. Sınaqda bilmədiyi suallar olmur. Sadəcə diqqətsizlik olur, ona görə səhvlər olur. Onu necə edə bilər? Əslində bu bir çox tələbə və abituriyentin bəlasıdır deyə bilərik. Belə ki, sualı ya asan görürlər, ya özlərinə çox güvənirlər deyə tələskənlik eləyirlər, suala çox önəm vermirlər və nəticədə səhv ortaya çıxır. Bu halda tələbələr nə etməlidirlər? Öz səhvlərindən nəticə götürməlidirlər, dərs götürməlidirlər ki, mən hansı hallarda çaşdım, hansı hallarda səhv yazdım və niyə səhv yazdım? Bunun səbəbi nə idi? Tələskənlik. Mən diqqətli olsaydım, daha yaxşı nəticə əldə edə bilərdim. Bu halda növbəti sınaqlara, növbəti imtihana qədər biz həmin xasiyyətimizi tərcizməliyik ki, tələskənlik bizə problem olmasın. Təbii ki, müəllimlər də öz köməklərini eləyəcəklər, tələbəyə başa salırlar ki, tələsmək olmaz, bax burada düz yaza bilərdin, hansı səbəbdən, ya tutaq ki, suala yetərə qədər fikir verməmsən, ya özün özünü çaşdırmısan, ya tələsmisən, bu halı aradan qaldırmağa müəllimlər də kömək eləyəcək, tələbənin özü də bu hallarda ən əsas amildir. Tələbə özü tələskənliyi atmalıdır qırağa, diqqətlə, aramla, ehtiyatla sualları cavablandırmalıdır. Hər birinizə uğurlar, suallarınızı rəylə yaza bilərsiniz.